aydınlıq olsa da, keyfiyyətli su çəni seçmək onluqdur. Qarşılayın, satıcıların ağlında məhsulu su qiymətinə almaq istəyən adam kimi yox, hər şeyin ən keyfiyyətlisini alan biri kimi qalmış alış kişi. Yenə çox təriflədim məni, ağızım. Amma indi alış kişi sizə elə bir məsləhət verəcək ki, etdiyin təriflərə görə utanmayacaqsan. Bu yaxınlarda bir dostumun evində plastik su çəni gördüm. Özü də düz torpağın üstünə qoymuşdu. Bunu görən kimi elə bil başıma qaynar su döktülər. Suyun belə saxlanması sağlamlığa bilirsiniz necə ziyandır. Dostuma su çənləri haqqında danışdıqlarımı bugün sizə də danışmaq istəyirəm. Alış kişi bilir də. Siz də sağlam olmaq istəyirsinizsə, onda suyu daşdan hörülmüş çənlərdə saxlayın. Ən məsləhətlisi odur. Əgər sizin buna şəraitiniz imkan vermirsə və siz plastik su çəni seçməlisinizsə, mütləq çənin altına diqqət atın. Çünki plastik su çəni torpağın üstündə qalanda içində cücərmələr olacaq. Bu da içdiyiniz su üçün təhlükəlidir. Plastik su çəni qiymət və uzun ömürlüyünə görə də sərfidir. Elə bu? Yox, bir də dəmir çənlər var. Hansı ki, onların istifadəsi ümumiyyətlə tövsiyə olunmur. Çünki suyun tərkibinə ağır metallar keçə bilər. Bu da ömrünüzün su qədər olmağına mane olacaq.